Mənim ayaqlarımda arada gəlmə, əyər pənzəli olduğu üçün 1990-cı ildə Bərdə rayonunda hər şey rayonunda aptis keçirmişəm. Mənə pensiya təyin olub Bərdə rayonunda. Mənim sənətimi vurdular, sənətim unutma gəldi ki, sən əlavə müalicəyə ehtiyacın var. Kanalımıza Ağdam rayon sakini Rüfət Məmmədov müraciət edərək bildirir ki, onun ayağında əyri pəncəlik olduğu üçün əməliyyat edilib və 1995-ci ildən ona pensiya təyin edilib. Şikayətçinin sözlərinə görə artıq 10 aydır ki, pensiyası kəsilib. Yenidən müraciət etdikdə isə sənədləri tam doldurulmadığı və təkrar müayinə olunması səbəb göstərilərək ona imtina gəlib. 3 az yaşlı atası olan Rüfət işləmə qüvvəsinin olmadığını deyir və pensiyasının bərpa edilməsini aidiyyatı qurumlardan xahiş edir. Kanal 13 olarak karşı tarafında mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Hal-hazırda Kürdəmirdə məskunlaşmışam. Ailəliyəm, 3 az yaşlı övladım var. Mənim problemim onun ibarətdir ki, mənim ayaqlarımda arada gəlmə, əyər pənzəli olduğu üçün 1990-cı ildə Bərdə rayonunda hər şey rayonunda aptis keçirmişəm. 1995-ci ildə isə buna görə mənə pensiya təyin olub Bərdə rayonunda. Və mən 16 yaşımdan sonra dəfələrlə tibbi komissiyadan keçərək, mənim iş qabiliyyətimi nəzərə alınaraq mənə müddətsiz ömürlük pensiyaya təyin olundu. Lakin bir müddətdən sonra isə həkimlərin səhvi nəticəsində mənim ikinci qrupam, üçüncü qrupam kimi qeyd olunub və mən 5 illik komissiyaya düşmüşəm. Və mənim bundan isə deməli, 1-4-cü ay 2020-ci ildə məlumatım olub. Məni ora çağırdılar ki, sən komissiyadan keçməlisən. Məni yolladılar dramaturq institutuna ki, orada rəy alıb gətir, həkim müayinəsindən keç. Sənin əlliyin bərpa olunsun. Mən isə getdim dramaturq institutuna və həkim müayinəsindən keçərək rəy alıb gətirdim. Mənim sənətimi vurdular, sənətim unutma gəldi ki, sən əlavə müalicəyə ehtiyacın var. Bir qısa müddətdən sonra isə Göyçaydan bura tərbi tibbi komissiya həkimləri gəldi yoxlama. Mən isə onların qəbulunda oldum, məni yoxladılar. Onların rəyləri oldu ki, səndəki bu problem oradan gəlmə problemdir. Sənə əlavə müalicəyə ehtiyac yoxdur. Mənim sənədlərimi bir daha vurdular. Bir daha imtina gəldi ki, natamam doldurulma, həkimin müayinəsi yetərsiz, dəqiqləşdirilsin. Mən başım çıxmır bu, həkim nə tər müayinə edir ki, nə tər natamam doldurulma bu cavab gəlir ki, o həkim görür ki, bu mənim yaxın problemi görür, gözlə görünən problemdir. Traumatologiyanın rəyədəki orada subutu, hər bir şey var. Bu mən haqqımı tələb edirəm, mən saxta döyülən bir şey deyil. Mən öz haqqımı istəyirəm. Budur mən 9 aydır, 10 aydır mən pensiya almıram. Mənim iş qabiliyyətimdə yoxdur ki, gedim haradasa işləyim, hərəkət eləyə bilmirəm, əyusda dola bilmirəm. Ayaqlarım ağrıyır. Mənim 3-dən az yaşlı körpəm var. Və mən nə ilə dolanım, nə işləyim, nə ağrım, nə yiyim. Hərəkət edirsəm, maddiyyat lazımdır, pul lazımdır. Çox xahiş edirəm. Bu məsələ ilə bağlı. Mənə bir köməklik göstərəsiniz. Mənim heç bir əvləzim qalmayıb ki, mən hara gedirəm, mənə baxmırlar, şikayətimə də baxmırlar.